Azərbaycanın şəxsiyyətinə salam. Bir qayda olaraq Azərbaycan və Türkiyə arasında hərbi təlimlər keçiriləndə dərhal başa düşürük ki, bu iki ölkənin ordusu çox sıx inteqrasiya eləmək niyyətindədir və bu da baş verir. Ələxsus da Şuşa bəyannaməsindən sonra insanda elə təəssürat yanır ki, istər Azərbaycanda, istərsə də Türkiyədə hərbi təlimlər keçiriləndə hər iki ölkə digər qardaş ölkəsiz öz təlimlərini təsəvvür edə bilmir. Elə bugün də Azərbaycanda hərbi təlimlər keçirilir, Türkiyə hərbçiləri ora cəlb edilib. Eləcə də Türkiyədə keçirilən hərbi təlimlərə Azərbaycan şahinləri və digər qoşun növləri də cəlb edilib. Bu istiqamətdə danışmaq niyyətimiz var. Elə ona görə də Real intervyuda hərbi ekspert Ədalət Verdiyevdir. Ədalət mənim hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Həqiqətən də düzdür, bir qayda olaraq Azərbaycanda, Türkiyədə hərbi təlimlər keçiriləndə hər iki ölkənin qoşun növləri bir-birindən cəlb olunurdu təlimlərə. Amma məndə elə bir təəssürat yaranır ki, məhz Şuşa bəyannaməsindən sonra ümumiyyətlə hansısa bir təlim digər ölkənin qoşun növü ora cəlb edilmədən keçirilmir. Bu növbəti yeni mərhələdir, yoxsa normal, adi qəbul olunan bir addımdır? Təbii ki, vətən müharibəsi başa çatdıqdan sonra, həm də bu Şuşa bəyannaməsi imzalandıqdan sonra ordumuzun həm gələcək modeli ətrafında olan konturlar, həm inkişaf istiqamətlərimiz daha da qətləşib və artıq hər bir vətəndaşımıza aydındır ki, Azərbaycan öz silahlı qüvvələrini hansı istiqamətlə, hansı şərtlər daxilində inkişaf etdirəcək. Ordu perspektivlərimiz təbii ki, Prezidentimiz də elan etdiyi kimi, Türk modeli əsasında. Biz Türk modeli dedikdə, Türkiyə ordusu NATO-nun ikinci böyük ordusudur. Belə deyək, Türk-NATO modeli bazasında bir ordu yaratmaq niyyətindəyik. Mən də bir çoxları kimi əvvəlki müharibələrin təcrübəsinə əsaslanaraq, adətən müharibələr başa çatdıqdan, aktiv döyüş əməliyyatları başa çatdıqdan və ya sülh sazişi fərq eləməz, imzalandıqdan sonra adətən orduların sayında bir azalma müşahidə olunurdu və bu normal idi. Və son Prezidentimizin 26 iyunda hərbçilərlə görüşünə qədər də biz bunu belə də ehtimal edirdik ki, Azərbaycan səfərbərlikdə və yaxud da müddətdən bir qədər artıq xidmət edənləri buraxıb, tərxis etdikdən sonra ordunun sayışda strukturunda optimal bir variantla qismən azalma və daha çevik bir modelə üstünlük verəcək. Çünki biz bilirik ki, orduda məsrəflərimiz, müharibə, xərclər, iqtisadi problem, problem deməyək, iqtisadi məsrəflərimiz, yük artıb, xərc artıb, bu bir mənalıdır. Atılan silah sursatın yerini doldurmalıyıq. Texnikalar var ki, belə üzdən saz vəziyyətdədir, amma resursun başa vurub. Tank özü sazdır, amma lüləsi, o belə deyək, 9000 ateşi həyata keçirib. Əgər onun lüləsi keçibsə, bu əsaslı təmirə getməlidir. Əsaslı təmir lülənin dəyişməsini nəzərdə tutur. Bu tankın elə 10% dəyəri deməkdir. Yəni, bu hamısı xərc və s. tələb edən məsələlər idi. Amma göründüyü kimi, Azərbaycan tam əksin olaraq ölkə başçısı, biz daha, belə deyək, ordu sayını artıracaq. Yəni, Ermənistana mesaj verdi. İstəyəcəksənsə, əgər Azərbaycanla yenə də əvvəlki tonda danışmaq, o zaman müflis olacaqsan. Çünki 600 min cəmsi büdcəsi var. 10 milyon, 15 milyonun silah atışına ayrı bir sələr böyük şeydir. Yəni, çox ağrılı-acılı bir prosesdir. 600 milyonla 5 milyardın qarşısında və ya 4 milyardın qarşısında savaşmaq, tab gətirmək. Biz orduya tək yeməyinə o qədər xəşləyirik. Bunlar bəs yaxşı yedi, bəs silaha, sursata, geyimə, keçimə, təlimə nə xəşləyəcəklər? Buna görə də keçirilən bu təlimlər, intensivləşəcəyi əvvəlcədən məlum idi. Yəni, onun Türkiyə olur modeli dediyəndən sonra bu bəlli idi ki, bu bir mənalıdır. Türk modelinə keçid heç zaman yalnız struktur baxımından keçid demək deyil. Burada həm ştat strukturu uyğunlaşdırır. Tutaq ki, Sovet ordu modelində tankın heyəti məsələn 4 nəfərdir, digər NATO modelində bu 3 nəfərdir. Bu heyətləri də optimallaşdırıb ona keçid eləməliyik. Həm də o texnikanın keçidini həyata keçirməliyik. Bu çox bahalı bir prosesdir, elə 1-2 günün işi deyil. Heyətlərin hazırlanması, texnikanın seçilməsi, texnikanın təmiri, istismarı üçün infrastrukturun, parkların yaradılması, heyətlərin yetişdirilməsi.
Amma prosesə artıq başlanılıb. Bu təlimlər də bir daha göstərir ki, Azərbaycan, məsələn, Anadolu Qartalı təlimlərində Pakistandan uzun müddətdir maraqlandırdığı CF Thunder təyyarələrinin imkanlarını bir daha Pakistanlı tərəfdaşlarımızın ifasında orada izləyirlər. Yaxından izləyə bilər. Düşünmürəm ki, hansı Azərbaycanlı pilotun o təyyarə ilə yaxından tanış olmasında bir problem yaransın. Bu müsbətdir mi? F-16'larla zaten biz uzun müddət təmasda olduq, Azərbaycana gəldilər, birgə təlimlərimiz olub. Bu barədə pilotların da təcrübə mübadiləsi olub. Amma biz Rafallara yaxın getmək problemimiz olub. Amma indi onu da Qatar gətirdi bu dəfə. Əvvəllər Qatar ora gələndə əvvəlki mirajları gətirirdi. Keçən dəfə mirajla gəlmişdilər, bu dəfə Rafallə gəldilər. Bizim pilotlar üçün bu önəmlidir mi? Elədir. Çox önəmlidir. Ətrafımızda olan, tərəfdaşlarımızda olan və yaxud da eyni təyyarələr rəqiblərimizdə da ola bilir. Biz bunların imkanlarını öz əlimizdə olan imkanlarla tutuşdurub, müsbət təcrübə əldə etməkdə bu təlimlər çox vacibdir. İkinci bir tərəfdən, məsələn, bugün paylaşılan uçuşlarda biz qardaş Türkiyə ilə Azərbaycan pilotlarının eyni vəzifəni ikili bərabər olaraq paralel yerinə yetirməmiz. Bu da çox önəmlidir. Uzlaşdırma baxımından, uyğunlaşdırma baxımından. Bu nədən xəbər verir? Artıq idarə etmə sistemləri, rabitə sistemləri eyni dildə danışır. Eyni dalğada, eyni tezlikdə danışır. Eyni mərkəz hər iki ölkənin aviasiya vasitəsini bir neçə metr məsafə ilə, arasında məsafə ilə paralel idarə oluna bilir. Bu çox vacibdir. Bu unikal bir məsələdir, idarə etmə məsələsində, döyüşlərə qatılma. Zətən Şuşa bəyənnaməsi orta var. Bu görüntülər də bir də göstərir ki, artıq bizim aviasiyamız paralel şəkildə qarşıya qoyulan məsələləri, hədəfləri, tapşırıqları, döyüş vəzifələrini eyni zamanda hər iki ölkənin, həva qüvvələrinin pilotları tərəfindən yerinə yetirə bilər. Bu mesaj bu deməkdir. İkinci təlimlər isə yenə də Azərbaycanda davam edir. Orada tərkibə baxdıqda kimlərin iştirak elədiyi deyilmir, amma təxmin edirəm ki, tank taboru ilə gücləndirilmiş bir motatıcı taborun hava hücum vasitələri, helikopter dəstəyi ilə hücum məqsədli bir təlimlər olacaq. Yenə də təlimlər qarşılıqlı, qonşunlar arasında qarşılıqlı əlaqəni Türkiyənin Suriya-Liviyada əldə etdiyi təcrübə ilə Azərbaycanın Qarabağda əldə etdiyi təcrübəni ortaq bir məxrəcini əldə etmək, ortaq bir konsepsiya formalaşdırmaq və gələcək döyüş əməliyyatları üçün belə deyək, bir idarə etmə modelini ortaya çıxarmaq. Ümumilikdə bütün məqsədlər hər iki ordunun döyüş qabiliyyətinin artırılmasına, birgə əməliyyatların həyata keçirilməsində idarə etmə imkanlarının yüksəldilməsinə yönəlib. Onda bir məqam da var. Məhz həqiqətən də Azərbaycan və Türkiyə ordularının belə sıx inteqrasiyası həqiqətən də hər iki ordunun qüvvətlənməsinə yönlən bir addım. Əla. Amma ikinci bir tərəfdən Ermənistan adını çəkdiniz və müharibədə tam məğlub olmuş Ermənistan hələ ikinci bir cəhbədə öz mübarizəsini aparır, söhbət informasiya müharibəsindən gelir. İstənilən bizim silahlı qüvvələr barəsində istənilən məlumatı xüsusi xidmət orqanları, düşmənin və yaxud da ki, başqa bir xəttdən işləyən xüsusi xidmət orqanları bizim özümüzə qarşı belə çevirmək imkanına malikdir. Sosial şəbəkələr bu istiqamətdə olaraq çox kömək eləyə bilər. Və bu istiqamətdə qalib gəlmiş ölkənin, qalib gəlmiş ordunun informasiya təhlükəsizliyinin təminatı üçün bilmirəm, təlimlər mümkün deyə yox, amma hər halda hansı addımların atılması vacibdir. Çünki hər bir məlumatı bizə qarşı çox gözəl istifadə edə bilərlər. Bilirsiniz, informasiya sahəsində bəlli bir kurslar və s. keçirilməsinə baxmayaraq, yenə də bəzən insanlarımız nəyi, harada, necə yaza biləcəkləri ilə bağlı müəyyən yanlışlara yol verirlər. Burada bir boşluqların olduğunu deyə bilərik. Amma maraqlı orasıdır ki, ali savadlı bir insan, zabitləri, yüksək rütbəli zabit belə yaxın günlərdə mənim qazi verilişinin, sizin ekranlardan yanından verilişin yayılması ilə bağlı anonslarıma
çox böyük qısqanclıqla yanaşdı. Hətta mən onun fikrimi çatdıra bilməyib, onu canlı yayıma da dəvət etdim. Orada cavab yazmayan, sonra başa düşdüm ki, bu artıq adekvat birisi deyil, mübahisə çətməz. Gedib öz səhifəsində bir şeylər yazır, nə bilim, anlayan, anlamayan, tanıyan, tanımayan, həm kanal haqqında, həm mənim haqqımda lazımsız fikirlərə yol verirlər. Ellərinə baş qoşmaq istəmirəm. Hərə öz, belə deyək, tərbiyə, ailə tərbiyəsini nümayiş etdirir. Amma bir sual doğurur ki, indiyə qədər Azərbaycan teleməkanında olmayan bir layihə, aparıcı da xüsusi təyinatlıların qazisi, verilişinin də adı qazi, bu qazi verilişi də az bir müddətdə nə qədər böyük işlər gördüyü də hər kəsin gözü qarşısında. Belə bir verilişin Azərbaycan teleməkanında yayılması, ehtiyatlı olan bir zabitə niyə toxunsun ki? Söhbət tək ondan getir. İndi başqa, mən bunu konkret misalda olaraq göstərdim. İndi bəzilərdə bu məsələlərin mən digər tərəfinə baxdıqda görürsən ki, insanlar bəzən bunu bilərəkdən edənlər var, bilməyərəkdən edənlər var. Düşünürəm ki, bu barədə informasiya sahəsinin belə deyək, biliciləri bu hərbi informasiya sahəsində çalışan insanlar ya bir layihə eləməlidirlər, ya bunu biraz müzakirələri genişlənməlidir. Görüntülər bəzən kim əlinə nə düşdü, tez paylaşım, ən çox mən görüntü toplayım, belə bir istiqamətə yönəlib. Amma baxmırlar ki, bunun bizə ziyanı nədir, xeyri nədir, biz bununla Erməniyə, ən azından bir psixoloji təsir göstərə bildikmi? Yəni, əskər səngərdə savaşır, təlimdə can qoyur, tər tökür. Bizim də işimiz Ermənistana qarşı savaşmaqdır. Əgər bunu biz sosial şəbəkə vasitəsilə etmək indiki vəziyyətdə çox asandır. Sadəcə tutaq ki, bir pua görüntüsünü qoymaqla və yaxud da ermən əskərinin ərazimizdən geri çəkilməsini nümayiş etdirməklə heç nə yazmadan bunu etmək olur. Və bu, yenə də istifadəçilər tərəfindən kifayət qədər ciddi izlənilir. Heç kimin əlindən heç nə gəlmirsə, əgər gedib əskərimizin səngərin görüntüsünü yaymaqdansa və yaxud da texnikalarımızın nömrəsi ilə görüntüsünü ortaya qoyub, onun ərazi, hərəkət etdiyi ərazinin, bilirsiniz, görüntüsünü Google xəritəyə otuzdurub, bir saniyə içində təyin edilmə olur koordinatları və buna görə başımıza çox-çox bəlalar gəldi müharibə zamanı. Çox insanlarımızı itirdi, çox hərbi hissələr itirdi. Nə bilim, çox sayda əskərimiz yaralandı, qazi oldu, hərbi hissələrimiz xəsarət aldı. Onlar indi nə qədər, nə imiş? Bir dənə görüntü. Olmasaydı o iş olmayacaqdı. İndi, əgər bu işdən insanlar bilmirsə, anlamırsa, amma hesab edir ki, bununla bizə kömək edəcək, tam əks effekt verir. Bunu kimsə bilərəkdən, kimsə bilmərəkdən edir. Yenə 6-cı zira. Əgər bu adam bilmirsə nə edəcəyini, o zaman kifayət qədər mütəxəssislər var ki, bəlli bir yük, daşıyıcı yükə malik məlumatlar ora qoyurlar. Ordumuzun zəfəri ilə bağlı, müharibə ilə bağlı, Ermənistanın ilk müharibə günündə 7.05-də Qubadlının zərbə alması. Baxın, heç nə yoxdur. 7.05 müharibə başlayıb, 6-da əks hücuma başlamışıq, 1 saat 5 dəqiqədən sonra artıq biz Qubadlını vırırdıq. Deməli, məqsəd nə idi? Bu işi sona çatdıracağımızı erməniyə anlatmaq ki, bu iş əvvəlkilərdən deyil. Bu, kiçik miqyaslı bir şey olmayacaq. Bu, ta dəhlizlərdən gedir söhbət. Yəni, ümumilikdə bilmirsinizsə, o zaman 3-5 etibar etdiyiniz şəxsləri izləyin. Onların paylaşdığı, sizi qani edən, düşmənə psixoloji də olsa bir təzik edən, bir yazılar paylaşın və yaxud da saytlardan götürün paylaşın, televiziyadan, fərqinəmir. İndi kifayət qədər bol informasiya var. Yalnız bunu onlara tövsiyə edə bilərdim. Mən minnətdarım Sədat xanım, çox sağ olun. Siz sağ olun. Hərbi ekspert Ədalət Verdiyev real intervyunun qonağı idi. Bu söhbətdə iki məqama toxunduq. Ordunun təlimləri və informasiya təhlükəsizliyi. Bəli, bu təlimlərdə İstər Azərbaycan, istərsə Türkiyə ordusu qüvvətlənir, təcrübə mübadiləsi gedir. Digər tərəfdən bu ordular hələ bir yerdə mümkün hərbi əməliyyatlara qoşulacaqlar, deyə bilmərəm. Amma ikinci tərəfdən yaddan çıxarmaq lazım deyil ki, məğlubiyyətə uğramış əks tərəf və ya ümumiyyətlə Azərbaycanın gözü götürməyənlər, yumuşaq formada desək, bizim paylaşacağımız istənilən məlumatdan elə özümüzə qarşı çox gözəl istifadə edə bilərlər.
bu cəhətdən onlarda təcrübə kifayət qədərdir. Ona görə də ehtiyatlı olmaq lazımdır. Salamat qalın, əsası odur.